mənim qardaşımın kim qatilidir tapılmalıdır. Düzgün danışın gündən. Cavid itkin düşən gün kənddə görülən qırmızı avtomobil. Baxan adı niyə çəkmirsən? Demədin heylə. Orada pul da söhbəti var, maşın söhbəti də var. Maşını görən daha bir şəxs danışacaq. O kənddə nəyə şahidliyi eləyib? O dərhal həmən günü gəlib ora. Həmin şəxs kimlərin adını çəkib? Bunlar nə danışırlar? Təsir dairəsi. Sabah 15:15-də Xəzərdə.